Hər yaşın qəbul etməli olduğu qida və qida əlavələri var. Və siz nə məsləhət görürsünüz? Qidalar dedikdə, dediyim kimi bir balans var qidada. Zülal, yağ, karbohidrat. Bu balansı hər zaman qorumalıyıq. İstədiyimiz yaşdan asılı olmayaraq. Hər kəsin bir balansı var. Onu mütləq qəbul etməlidir. Amma uşaqlıq dövründə uşaqlarda proteinə ehtiyac artır. Niyə? Onlar inkişafda olan orqanizmdir. Ona görə deməli protein ehtiyacı çoxdur uşaqlarda. Süd verən dövrdə ananın ehtiyacları artır. Ona əsasən qidalanmalıdır. Amma bu deməli deyil ki, süd verən ana 2 nəfərin yerinə qidalanmalıdır. Bizdə edilən yanlışlardan biridir. Suyu çox içsə belə onun ehtiyacı olan süd əmələ gəlmə prosesində iştirak eləyəcək. Amma ümumi olaraq yoxladıb özündə hansı vitamin, mineralları əksikdirsə yerinə qoyması və bunu mütəmadi qəbul etməsi çox vacibdir. Bunu onsuz da bizim ginekoloqlarımız, pediatrlarımız tövsiyə edirlər analarımıza və bu hissədə boşluq yoxdur bizdə və bu yerini doldurub, yəni olunur zaten. Ergənlik dövründə olan uşaqların, onların da proteinə ehtiyacları çoxdur, yağa ehtiyacları çoxdur, çünki onlar hormonal inkişaf dövründədir. Həmin dövrdə çox istifadə etməlidir. Yəni bu dönəm dəyişir. Fiziki aktivliyiniz artırsa, proteininizi artırırsınız. Fiziki aktivliyiniz azdırsa, daha az qəbul edirsiniz. Konkret olaraq demək olmaz ki, bu yaş dövründə bu vitaminə, bu qidaya ehtiyac bu qədərdir. Var, düzdür. Ona uyğun olan qrafiklər var. Amma hamıya yenə də deyirəm ki, şamil etmək olmaz. Ümumi qrafiklərdən hamı istifadə edə bilər. Bunu adicə, yəni bugün artıq internet hər kəsin əlçatandır. Orada yazarlar özlərinin yaşına uyğun olan, günlük ehtiyacı olan protein, yağ, karbohidrat dəyərlərinə baxa bilərlər. Amma bu yenə də dediyim kimi ümumi deyil.